Azərbaycanda yaşlı adam, yaşlı dediyim, yəni yaşı 25-dən, yəni gənc olmayan adamların təxminən 60% oxuduğu mətndə əsas fikir başa düşmür. Yəqin nazir özü nə dərəcədə anlayırsa mən onu deyə bilmərəm, amma şəxsən biz yaxşı anlayırıq. 60 yaşım var, mən hər şeyi çox gözəl anlayıram. Bəlkə də təhsil nazirliyinə də əksik anlamıram. Nəyə görə anlamamalıyam? Yəni o hamıya şey deyil o söz. Düz demirlər. Allah nazirin dediklərini heç kim anlamır ümumiyyətlə. Deyəmi ki, hardasa özünün məlumatı var o sahənin adamı da o bilər də. Dəqiq mən deyə bilmərəm. Anlamır. Nə, biz anlayırıq. Anlamasa da. Biz anlayırıq, biz anlayırıq. Qalanlarından deyə bilmərəm. Yox, niyə anlayırlar? O qədər savadlı uşaqlarımız, savadlı adam, insanlar var ki. 60% çox da xan. İndiki maşallah gənclərimiz bizim savadlıdırlar. Dünya görüşləri çoxdur. Əvvəlkinə nisbətən. Mənim fikrimcə yanlış fikirdir. İnsan var ki, 40 yaşdan yuxarı instituta girir, 50 yaşda qəbul olur. Normal bir şey. Mən fikrimcə, yəni, düzgün fikir deyil. Nazir haqlıdır, nə var onun düzgün deyir də? Düzgün deyirəm. Ona nə demək deyir? Əlbəttə ki, boy bir insan anlayır nə oxuduğunu, nə bildiyin. O yanlış fikirdir. Təcrübəmdən deyərəm ki, ağıllı uşaqlar da var. Yəni, demək olmaz ki, əhaləsi belə çox yəni səviyyəsi, yəni bilik səviyyəsi azdır. O yalan söhbət, onu yalan deyirlər. Onu yalan deyirlər. O düz deyir, o indiki cavanlar hamısı o deyir ki, anlamırıq, nə var o? Onların fikirləri başqa yerlərdə, başqa xəyallardadır. Düşüncələr fərqlidir də. Düşüncələr fərqlidir, yeni nəslin fikirləri fərqlidir. Bizlərin fikirləri başqadır. O nöqtəyi nəzərdən. Nazir tam da haqlı deyil. Yəni, hər hənin özünə görə öz savadı var. Yaşından asılı olmayaraq. Nazir hər halda bizdən savadlı olar ki, oturub o postda. Nazirin dediyi, mən nə deyə bilərəm? Demək olar ki, elədir də. Elə insan var ki, yəni oxuduğunu anlayır, yəni başa düşür, anlayışlıdır. Elə insan var da ki, yəni zəka səviyyəsinə uyğun olaraqdır bu. Hamı savadlıdır, inanmıram elə bir şey olsun. Elə bir adam olsun ki, oxuya bilməsin. Oxuduğunu anlamaq necə? Onu nə bilim, ola bilsin ki, oxuduğunu anlamasın bir hissəsi.